Hope you
Bir mana ne gör ya düşür
qadrli aydın bağlım müştəqləri. Bil, illi studiyanın yazıqa geçirməyində. Anus Murat Durdiyizun. Bəli manglit albomun film diqqatını qözdürləyəm. Yazıqın manglit lentesine geçirin operatörlər. Muhammed Tehidim. Hem de Allah'ın uğur Mehmet Kurvanım. Şu albom dinləb lezzet alırsınız diyen tamamız var. Oh,
Check it.